Deməli yoldaşlar, təlim modelləri haqqında mən sizə məlumat verirəm. Təlim modelləri ümumiyyətlə biz geriyə planlama haqqında danışanda dedik ki, geriyə planlama təlim nəticələrindən, qiymətləndirmədən və öyrənmə fəaliyyətlərindən ibarətdir. Və biz orada geriyə planlamanın birinci komponentində təlim nəticələrini vurğuladıq. Təlim nəticələri nədir? Təlim nəticələri şagirdin ya dərs ərzində ya il ərzində qazanacağı nailiyyətlərin əvvəlcədən müəyyənləşdirilməsidir. Yəni dərsin təlim nəticəsi düzgün müəyyənləşdirilirsə, demək ki biz artıq gündəlik planımızın bir yarı hissəsini hazırlamış hesab olunuruq. Çünki burada yazılır ki, dərsin təlim məqsədinin müəyyənləşdirilməsi işin 50%-nin görülməsi deməkdir. Qalır ne eləmək? Kirdə qalan 50%-ə çatmaq. Bunun üçün də düzgün bir strategiya, üsul, forma, metod bunları seçmək lazımdır ki, sən nəyə çata biləsən? Dərsin məqsədini müəyyənləşdirir. Daha sonra dərsin məqsədinin reallaşdırılmasına. Və sizin də bu məqsədə çatmağınız üçün bu 50%-ə, yerdə qalan 50%-ə çatmaqdan ötürü müəyyənləşdirdiyiniz yol xəritəsi və ya təlim strategiyasına təlim modelləri deyilir. Qeyd olunub təlim modelləri, müəllimin təlim nəticəsinə çatmaq üçün müəyyən etdiyi yol xəritəsi, təlim strategiyası hesab olunur. Yəni biz bu təlim strategiyaları vasitəsilə nəyə çatırıq? Təlim modellərinə çatırıq. Deməli, təlim nəticələrinin müəyyənləşdirilməsi işin neçə faizidir? 50%-dir. Demək ki, biz bunun vasitəsilə nəyə çatırıq? Təlim modellərinin vasitəsilə dərsin məqsədinə, dərsin təlim nəticəsinə çatırıq. Və strategiya deyəndə nə nəzərdə tutulur? İş forması, iş üsulu, bunların seçilməsi. Bir də yoldaşlar, dərs üçün, dərs prosesi üçün metodlar seçirsiniz. Daha məsəl üçün, üsul, forma, metod seçirsiniz. Bu metodları seçəndə, üsul, formalar seçəndə sinifin səviyyəsini, sinifin xüsusiyyətlərini, sonra sinifin spesifikasını, pedagoji tələbləri, idarə etmə strategiyaları, fənnin sahələrini eyni zamanda mövzunu mütləq nəzərə almalısınız. Yəni, hər hansı bir testə versə ki, biz nəyəsə müəyyənləşdiririksə, dərs zamanı biz hər hansı bir metod müəyyənləşdiririksə, bu zaman mütləq şəkildə bunu özümüz müəyyənləşdirməyi bacarmalıyıq ki, biz sinifin səviyyəsini nəzərə almalıyıq, sonra sinifin pedagoji tələblərini, mövzunu, idarə strategiyalarını hər birini nəzərə alaq ki, bunun əsasında biz dərsimizi qura bilək. Sonra yoldaşlar, ümumiyyətlə, müasir təlim və ənənəvi təlim yanaşmasında baxmadan təlimə yanaşmaları nəzərdən keçirsək görərik ki, ümumilikdə təlimə iki cür yanaşma var. Bu təlimə iki cür yanaşma, bunlardan biri müəllim yönümlü yanaşmadır, digər də şagird yönümlü yanaşmadır. Müəllim yönümlü yanaşmaya biz müəllim mərkəzli, şagird mərkəzliyə isə şagird yönümlü yanaşma deyirik. Bu yanaşma tərzidir. Yəni, mən burada demirəm, biri bu ənənəvi təlimdir, bu müasir təlimdir. Sadəcə bu yanaşmadır. Əsasən, təbii ki, müəllim yönümlü ənənəviyə uyğun gəlir, şagird yönümlü də müasirə uyğun gəlir. Yəni, bu normaldır. Biz bunu elə beləcəni də rahat şəkildə tapa bilərik. Mən niyə görə mən daha çox bunu belə demirəm? Çünki biz müasir dərsdə də müəllim yönümlülükdən bəzən istifadə edirik. Ona görə deyirəm. Hər iki növün həm müsbət tərəfi, həm də mənfi tərəfi vardır. Uğurlu və uğursuz tərəfləri vardır. Hər ikisində bu var. Müəllim tədris prosesində məqsədə uyğun şəkildə bunun ikisini də sintez eləyib bir yerdə istifadə eləməyə bacarmalıdır. Yəni, müəllim bunları sintez eləyə bilərmi? Müəllim bunları sintez eləyə bilər. Yəni, məqsəd əsas nəticəsi nədir? Qoyulan təlim məqsədinə çatmaqdır. Əsas məqsəd bundan ibarətdir. Demək, yoldaşlar, belə uyğunlaşdırdıq ki, iki cür yanaşma var, müəllim mərkəzi, şagird mərkəzdir. İkisinin də müsbət tərəfi də var, mənfi tərəfi də var. Uğurlu tərəf də var, uğursuz tərəf də var. Müəllim demək ki, nə edə bilər? Bu ikisini birləşdirib sintez eləyə bilər, dərslərində istifadə eləyə bilər. Əsas məsələ onsuz da nədir? Dərsin məqsədinə çatmaqdır. Bəs yaxşı dərsin məqsədi müəyyən edilməsi işin neçə faizinin görülməsi idi? İşin 50%-nin görülməsi demək idi. Bəs dərsin məqsədinə çatmaqdan ötürü nə müəyyənləşdirilir? Düzgün təlim strategiyaları, yol xəritəsi, bu da təlim modelləri hesab edilir. Daha sonra,
Bəs müəllim yanaşmasının və ya müəllim mərkəzli yanaşmanın hansı xüsusiyyətləri var? Gəl onlara baxaq. Daha sonra cədvəl əsasında müqayisəyə diqqət eləyəcək biz. Deməli, müəllim yönümlü yanaşmada şagird necədir? Şagird passivdir. Müəllim şagirdə informasiya nazır şəkildə ötürür. Dərs daha çox məruzə şəklində keçir. Yəni, müəllim danışır, uşaq dinləyir. Təlimatların verilməsi ilə keçirilir. Müəllim yönümlü yanaşmada şagirdlərin nəyi və nə qədər, necə öyrənəcəkləri müəllim tərəfindən müəyyənləşdirilir. Yəni, burada nə olacaq, necə olacaqsa bunu müəyyənləşdirən kimdir? Müəllimdir. Təbii ki, burada əsas müəllim tərəfindən deyirsə, bunun şagird mərkəzi götürəsi deyil hər halda. Belə dərslərdə şagirdin hər addımı müəllimin müəyyənləşdirdiyi şəkildə olur. Yəni, demək ki, bu da müəllim mərkəzliyə aiddir. Müəllim informasiyanı hazır şəkildə ötürür. Müəllim mərkəzlidir. Şagird passiv şəkildə informasiyanı qəbul edir. Demək ki, nə olacaq? Yenə də müəllim mərkəzli. Qiymətləndirən tərəf yalnız müəllim olur. Yenə də müəllim mərkəzli. Bu dərslər adətən aşağı texnologiyalı olur. Bu demək deyil, aşağı texnologiyaların hamısı mütləq burada olmalıdır. Mütləq aşağı texnologiya söhbəti varsa, mütləq biz bunu aid eləməliyik müəllim mərkəzliyə yox. Əsasən deyilik, yəni həmişə yox. Qiymətləndirmə yekunlaşdırıcı xarakteri daşıyır və yalnız təlim nailiyyətinin ölçülməsinə yönəlir. Bu, müəllim mərkəzliyə aiddir. Amma şagird nailiyyətini qiymətləndirir, onu izləyir desək də, bu şagird mərkəzli olardı. Müəllim yönümlü dərsdə adətən şagirdlər dinləyən tərəf olduqları üçün müəllimin izahatı bitməyənə qədər informasiyanı müzakirə etmir, sual vermirlər. Elə bir ki, dominant şəxs müəllimdir də burada. Bu zaman tam sakitlik olsa da, qarşılıqlı öyrənmə şəraitinin yaradılmaması, şagirdlərin əməkdaşlıq bacarıqlarının formalaşmasına, ünsiyyət bacarıqlarından istifadə etmələrindən nəticələnir. Bu model şagirdlərdə özlərini ifadə etmək, müzakirə aparmaq, müstəqil öyrənmə bacarıqlarını formalaşdırmağa şərait yaratmır. Söhbət hansı üsuldan getdi? Söhbət hansı üsuldan getdi ki, bu hansı metoddan getdi? Müəllim yönümlü yanaşmadan. Bəs şagird yönümlü yanaşma necə olur? Görürsünüz, şagird yönümlü yanaşmanı belə yadınıza saxlayın ki, burada şagirdlər artıq pasiv dinləyici deyillər və təlim prosesində fəaldırlar. Şagird fəaldır deyəndə onun fiziki-emosional fəallığı yox. Bax, diqqətli olun, fiziki-emosional fəallığı yox. Biliyi müstəqil şəkildə əldə etmək üçün çalışması nəzərdə tutulur. Bəzən testdə yazır ki, şagird fəaldır deyəndə o nəzərdə tutulur ki, şagird dərs prosesində fiziki və emosional fəallıq göstərir. Bu yanaşma yanlışdır, yoldaşlar. Yanlış olacaq bu. Daha sonra, bu modeldə müəllimin əsas rolu materialın anlaşılması üçün şagirdi yönətməkdən, ona yaxından kömək etməkdən ibarətdir. Şagirdin hər fəaliyyətini qiymətləndirməkdən, bir sözlə şagirdə materialı hazır şəkildə verməkdən yox, ona öyrənmənin yollarını öyrətməkdən ibarətdir. Yəni, müəllimin əsas işi şagirdə öyrənmənin yollarını öyrədən olmalıdır. Yəni, bu model müəllimin əsas rolu materialın anlaşılması üçün şagirdi yönətməkdən, ona yaxından kömək etməkdən, ona öyrənmənin yollarını öyrətməkdən ibarətdir. Öyrənmənin yollarını öyrədən bilik isə metakognitiv bilik hesab olunacaq. Demək ki, öyrənmənin yollarını öyrədən bilik hansıdır? Metakognitiv bilik hesab olunur. Yəni, bu da hansı təlimə uyğun gəlir? Təbii ki və təbii ki, şagird mərkəzliyə. İndi burada müqayisəli cədvəl veriblər. Tədris prosesinin mərkəzində müəllim dayanır. Təlim müəllimin təfəkkürünə əsaslanır. Təbii ki, bax müəllimin təfəkkürü olacaq ənənəvi. Tədris prosesinin mərkəzində şagird dayanır. Təlim şagirdin təfəkkürünün inkişafını təmin edir. Daha sonra, müəllim üçün öyrənmə aktiv, müəllim üçün aktiv, şagird üçün passiv olur. Nə olur müəllim mərkəzli? Şagirdlər üçün öyrənmə aktiv olur, çünki onlar idraki fəallıqdadırlar. İnformasiyanın hansı dərinlikdə və genişlikdə və ötürülməsi müəllim tərəfindən müəyyənləşdirilir. Müəllim tərəfindən müəyyənləşdirilirsə, demək ki, nə olacaq? Müəllim mərkəzli.
Amma şagirdin fəaliyyəti əsasında müəyyənləşdirilir deyəndə isə şagird mərkəzliyə nümunədir. Şagirdin sosial ünsiyyət bacarıqlarının inkişaf elətdirilməsi müstəqil öyrənməyə şərait yaradılmır müəllim mərkəzli. Şagirdlərin bilikləri müstəqil öyrənmə yolu ilə artırması şagird mərkəzliyə aiddir. Müəllim şagirdin dərsə nə öyrəndiyinə və nə öyrəndiyinə, hansı biliyi əldə etdiyinə köklənir. Bu, önəmli açan ifadədir. Hansı biliyi deyəndə ənənəvidir, nəyi bacardığı deyəndə isə bu, müasirə uyğun gələcək. Daha sonra, qiymətləndirmə adətən təlim nailiyyətinə yönəlir. Yalnız müəllim tərəfindən aparılır. Bu, nailiyyətə yönəlir və yalnız müəllim tərəfindən. Amma özünü qiymətləndirmə, yoldaş qiymətləndirmədən istifadə olunur, şagirdin inkişafı izlənilir deyəndə isə bu, müəllim mərkəzliyə uyğun olacaq. Göründüyü kimi, yanaşmaların hərəsinin özünə görə xüsusiyyətləri var və bu xüsusiyyətlərdən səmərli istifadə olunsa, təlim məqsədlərinə çatmaq rahat olar. Elə mövzular var ki, burada mühazirə tipli dərslərin keçirilməsi məqsədə uyğun hesab edilə bilər. Şagird yönümlü yanaşma 21-ci əsr bacarıqlarını, kompetensiyalarını, tənqidi yaradıcı təfəkkürü formalaşdırmağa şərait yaradır. Ona görə də yadınızda saxlayın ki, müasir dövr üçün daha xarakterik olan təbii ki, nə olacaq? Daha çox şagird mərkəzli təlim olacaq. Daha sonra yoldaşlar, danışırıq sizlə təhsildə 4K bacarıqlarından. Təhsildə 4K bacarıqlar 4 dənədir. Niyə görə K bacarıqlar deyilir? Burada fikir versən, bunların ilk hərfləri məhz K ilə başlayır, məhz buna görə. 4K bacarıqlar. Kritik, kreativ, kommunikasiya və kooperasiya bacarıqlarını biz buna nümunə göstəririk. Kritik düşünmə tənqidi, kreativ yaradıcı, kommunikasiya ünsiyyət, kooperasiya isə əməkdaşlıq bacarıqlarını özündə göstərir. 21-ci əsrdə bizdən tələb olunan bu bacarıqlar, yəni 21-ci əsr bacarıqları gedir bunlar, bu bacarıqlar bizdə müxtəlif metodlar vasitəsilə formalaşdırıla bilir. Və yoldaşlar, kitabınızda da var, burada da var ki, biz burada 4K bacarıqların bəzi xüsusiyyətlərini öyrənirik. 4K bacarıqlarının hər birini inkişaf elətdirən strategiyalar var. 4K bacarığının kritik düşünmə inkişaf elətdirən metod varmı? Var. Bunlar hansılardır? Bunlar açar ifadələrləndir yoldaşlar. Bunları biz daha çox çalışaq ki, yadımızda saxlayaq, suallar bəzən bir sinətər verir. Təhlil etməyə yazır, qabağına argument gətirməyin cümləsini qoyur. Təsnif etməyə yazır, qabağına müqayisə etməyin cümləsini qoyur. Yəni, suallar bu tipdə verilir bizə. Yəni, təhlil etməklə bağlı suallardan bir tipi məhz bu formada qabağımıza gəlir. Ona görə də təhlil etmək, kritik düşünmənin içərisində olan bu bacarıqların hər birinə diqqət ayırmağımız lazımdır. Təhlil etmək, yəni analiz etmək. Tamın hissələrə parçalanması və ayrı-ayrılıqda araşdırıb öyrənilməsi. Mən açar sözləri deyəcəm əsas. Konspektdə də demişəm bunu, izah eləm, yəni ayırmışam bunları. Çalışın ki, bu açar sözlərə diqqət edin, onları rahat yadda saxlayasınız. Tamın hissələrə parçalanıb bölünməsi, təhlil, parçalayırıq axı, bulumda demişdik biz onu. Sonra, fakt və dəlillərə əsaslanmaq. Fakt, dəlil, argument gətirmək. Kateqoriyaları bir-birindən fərqləndirmək, kateqoriyaya ayırmaq, təsnif etmək. Kateqoriyaları bir-birindən ayırmaq. Oxşar fərqli cəhət tapmaq. Nə olacaq? Müqayisə etmək. Təbii ki, müqayisə etmək oxşar fərqli cəhətlərin müəyyənləşdirilməsidir. Hər hansı bir anlayışı, faktı izah etmək. Nə olacaq? İzah etmək bacarığı. Nəyəsə qiymətləndirmək və ya nəyəsə münasibət bildirmək. Qiymətləndirmək. Problemi aradan qaldırmağı bacarmaq. Problemi aradan qaldırmağı, bacarmağı görürəmsə, bura nə verəcəm mən? Problem əll etmə. Demək, yoldaşlar, burada belə bir nəticə ortaya çıxdı ki, təhlil etmək deyəndə tamın hissələ parçalanması, ayrılması, fakt və dəlillər, kateqoriyaları bir-birindən fərqləndirmək, sonra fərqli oxşar xüsusiyyətlərin tapılması, sonra nəyəsə izah olunması, nəyəsə münasibət və ya qiymətləndirilməsi, və ya nəyə saradan qaldırılması kritik düşünməni inkişaf elətdirən düşüncə formalarıdır. Yəni, bunların hər biri ilə bağlı sual olacaq. Hər birindən, yoldaşlar, gələndə sual cavab eləyəcəm bunu. Bir-bir soruşacam. Tamın hissələrə bölünməsi nə idi? Təhlil. Fakt nədir? Argument. Kateqoriyalar nə idi? Təsnif. Oxşar fərqli nədir? Müqayisə. İzah edilməsi nədir? İzah etmək. Şəxsi münasibət, qiymətləndirmə. Problemi aradan qaldırmaq, problem həll etməyə aiddir.
Bu kritiki inkişaf elətdirən metodlar idi yoldaşlar. Sonra gəlir nə? Kreativ, yəni yaradıcını inkişaf elətdirən metodlara gəlin nəzər yetirək. Görək, bunlar hansılardır? Burada var beyin əmləsi. Beyin əmləsi nədir? Beyin əmləsi odur ki, hər hansı bir problemə yeni-yeni həll yolları tapmaq. Aha, demək ki, açar söz nə oldu? Yeni həll yollarının tapılması. Açar sözümüz budur. Sonra qərar vermə. Bunun açar sözü nə olar? Aha, burada da var. Qərar vermək. Yəni, yeni bir fikir həll yolu tapmaq. Bütün fikirləri kombin etməklə bağlı plana uyğun qərar vermək. Qərar vermək. Vizuallaşdırmaq var da, vizyon görüntü deməkdir. Aha, demək ki, burada da nə var? Beyində canlı şəkildə yaşamaq, təsəvvür etdiyini beynində canlandırmaq. Açar sözümüz məhz burada da budur. İmprovizasiya. Yoxsa improvizasiya bilirsiniz nədir? Bədahətən. Yəni, məsələn, tutalım ki, hər hansı bir məclisə getmirsən, anidən sənə mikrofon verirlər ki, xoş sözlər deyin. Demək ki, sən improvizasiya eləyəcəksən, sözlər istifadə edəcəksən, sözlər deyəcəksən bu vasitəsilə. İmprovizasiya etmək bu deməkdir. Gözlənilməyən situasiyadan spontan çıxış yolu. Spontan deyəndə, yəni bədahətən, hazırlıqsız vəziyyətdə o vəziyyətdən çıxış yolu tapmaq improvizasiyadır. Fərqli yeni yanaşma bacarığı ilə açar sözümüz burada var. Yeni yanaşma bacarığı buna aiddir. Sonra burada nə var? Sual vermək bacarığı. Yaradıcı düşünməyə sövq edən müvafiq sualların verilməsi. Baxın yoldaşlar, burada yeni yollar tapmaq. Nə olur? Beyin əmləsi. Qərar vermək, qərar vermək. Canlı şəkildə vizuallaşdırmaq. Gözlənilməyən situasiyadan spontan çıxış. Nə oldu? İmprovizasiya. Yeni yanaşma, fərqli yanaşma. Yaradıcı düşüncəyə sövq edən suallar, sual vermək. Məsələn, öz-özümə sual verirəm. Mən bunu başqa hansı yolla eləyə bilərdim? Mən necə eləyə bilərdim ki, bu yol daha səmərəli, daha uyğun olsun? Öz-özümə suallar verib, özümün yaradıcı düşüncəmi inkişaf elətdirə bilərəm. Bu var idi. Yaradıcı təfəkkürün içərisində araşdırıb baxsanız, orada təqdim olunubdur bizə. Kommunikasiya bacarığı. 4K'dan növbəti biri. Kommunikasiya. Kommunikasiya ünsiyyət deməkdir yoldaşlar. Kommunikasiya bacarığı ünsiyyət bacarığıdır və burada müxtəlif bacarıqlar var. Fəal dinləmə bacarığı. Nədir bu? Dinləyici səndə, məsəl üçün, siz qulaq asırsınız mənə. Hal-hazırda siz kommunikasiya bacarığında bax, birinci komponenti həyata keçirirsiniz. Yəni diqqətlə dinləmək, qeydiyyat aparmaq. Hətta emosional taksonomiyanın birinci mərhələsidir yoldaşlar. Birinci, qəbul etmə. Oxuyub anlama bacarığı. Hər hansı bir şəkili, bir yazını oxuyursan, informasiyanı anlayırsan, başa düşürsən, oxuyub anlama bacarığı. Şifahi nitq eləyəndə, şifahi danışanda biz nəyini edirik? Jest mimika göstəririk. Demək ki, jest mimika ilə müşahidə olunursa, hansı bacarıqdır? Şifahi nitq bacarığıdır. Yox, əgər biz fikrimizi bir WhatsApp-da yazıb göndəriksə, bir, məsəl üçün, məlumat atırıqsa ki, məsəl bu yazılı nitq bacarıq hesab olunur. Demək ki, yazılı nitq bacarığı varmı? Var. Sonra, situasiyanı analiz etməklə fikir yürütmək. Situasiyanı analiz edib fikir yürütmək bilirsiniz nə deməkdir? Məsəl üçün, lazımsız yerdə lazımsız sözü danışma. Məsəl üçün, sən bir söz demək istəyirsən, görürsən uyğun yer deyil, o sözü işlətmirsən. Bu demək ki, situasiyanı analiz edirsən ki, yox, bunu burada istifadə eləmək doğru olmaz. Düzgün deyil bunu demək. Bu situasiyanı analiz edib doğru fikir bildirmək. Bu da ünsiyyət bacarığına aiddir. Fikrin ötürülməsi. Təbii ki, fikrin eynirsən, ötürürsən də kiməsə çatdırırsan, dinləyiciyə çatdırırsan. Necə yolla çatdırırsan? Düzgün, səmərəli, başa düşülən, uyğun şəkildə çatdırırsan. Demək ki, dinləyici və ya oxucuya fikrin daha uyğun, səmərəli yolla çatdırılması bacarığı nəyə aiddir? Fikrin ötürülməsi bacarığına aiddir. Nədədir? Yenə də ünsiyyətə aiddir. İnformasiyada etibarlığın müəyyənləşdirilməsi bacarığı var burada. Yəni, informasiyada etibarlığın müəyyənləşdirilməsi deyəndə biz sizə nəzərdə tutulur. İnformasiyada dəqiqliyi nəzərə almaq. Yəni, sən ötürdüyün məlumat rəsmi məlumat deyilsə, dəqiq məlumat deyilsə, bunu niyə ötürürsən ki? Demək ki, informasiyada sən əvvəlcə dəqiqləşmə aparıb, daha sonra ötürməlisən. Və eyni zamanda yoldaşlar, bir-birimizlə əlaqə saxlayanda, bir-birimizə informasiya ötürəndə müxtəlif texnoloji vasitələrdən istifadə edir. Məsələn, WhatsApp, Telegram, nə bilim, tutaram ki, elektron post, eyni zamanda messenger, telefon, zəng, göstərilərdə bizim özümüz burada canlı dərsdəyik. Bunun özü belə nədir? İnformasiya, texnoloji vasitənin ünsiyyət saxlamaq. Demək ki, diqqətlə dinləmək nə oldu? Fəal dinləyici. İnformasiyanı anlamaq nə oldu? Oxuyub anlamaq. Jest mimika nə oldu? Şifahi nitq bacarığı. Yazılı şəkildə nə oldu? Yazılı nitq bacarığı. Və də yazılı nitqdə mütləq durğu işarələrinə önəm vermək lazımdır ki, qarşı tərəf səhv başa düşməsin. Ətraflı düzgün yazmaq lazımdır. Qısa yazsaq səhv başa düşülə bilər bu da. Situasiyanı analiz edəndə düzgün analiz edib fikir bildirməliyik. Fikir ötürəndə mütləq uyğun bir dillə çatdırmalıyıq ki, qarşı tərəf bunu düzgün başa düşsün.
Eyni zamanda informasiyada dəqiqliyə baxmaq lazımdır. Əsas olmayan informasiya vermək mübahisəyə səbəb ola bilər. Olmaz. Bir də texnoloji vasitələrdən istifadə etmək bacarığında da isə informasiyanın ötürülməsi zamanı müvafiq texnologiyadan istifadə etməyə nəzərdə tutur. Və yaxud da burada bir növbəti bacarığımız da var. Bu da kooperasiya bacarığıdır. 4K'dan kooperasiya bacarığı. Yoluşda kooperasiya bacarığını belə yadınızda saxlayın ki, kooperasiya əməkdaşlıq deməkdir. Təbii ki, əməkdaşlığın da özünə məxsus belə açar ifadələri olan fəaliyyətləri var. Məsəl üçün, əməkdaşlığın bir bacarığı komandada işləmək. Yəni, hər hansı bir məqsədə çatmaqdan ötürü bir yerdə işləyirik, düzgün ünsiyyət qurub və komandanı məqsədə aparmağa çalışırıqsa komandada işləmək. Sonra var burada idarə etmə bacarığı. Bu bilsiz nədir? Məsəl üçün, kimsə liderlik göstərməsi də, yəni özünü qabağa atır, lider olur. Komandanı məqsədə çatmaqdan ötürü əlindən gələn eləyirsə bu nədir? İdarə etmə bacarığıdır. Komandada liderlik etmək. Açar sözümüz məhz bundan ibarətdir yoldaşlar burada. Sonra konflikt həll etmə bacarığı. Təbii ki, qrupda və ya nə bilim sinifdə və ya hər hansı bir cəmiyyətdə uşaqlar arasında görürsüz ki, uşaq görür ki, məsəl üçün başqalar arasında narazılıq var, problemlər var. Uşaq bu problemi aradan qaldırmaq üçün cəhdlər eləyirsə, demək ki, nə olacaq? Konflikt həll etmək bacarığına sahibliyini nümayiş etdirəcək. Konflikt həll etmə bacarığıdır bu da. Və burada da deyirlər ki, onu həll edə bilmək bacarığını nəzərdə tutur. Bir də var burada vaxtın səmərəli idarə olunması. Bu birisi nədir? Məqsədə çatmaq üçün əvvəlcədən müəyyənləşdirilmiş qrafika uyğun hərəkət etmək qabiliyyətidir. Yəni sən vaxt qoymusan ki, məsəl üçün 5 dəqiqə ərzində bu işi görməliyik. Hamı öz işini düzgün şəkildə görsə, düzgün əməkdaşlıq eləsək, o vaxt ərzində 5 dəqiqə ərzində işimiz tam yağ kimi gedəcək. Görürsüz, qrafika uyğun işi fəaliyyəti bir növ desək ki, planlaşdırmağı nəzərdə tutur. Məsələ ondan ibarətdir ki, əvvəlcədən müəyyənləşdirilmiş qrafika uyğun fəaliyyət göstərirsə, demək olacaq, vaxtın düzgün idarə olunması bu da əməkdaşlığa aiddir. Yoldaşlar, bu 4K bacarıqları daxil götürürük, layihə əsaslı təlimə qədər. Layihə əsasını oxumursunuz. Bura qədər götürürük və sual cavabı nə deyəcəm? Testini verə bilmirəm hal-hazırda sizə, çünki testlər qarışıqdır ona görə. Çünki bu dərsi 2 dərsə parçalayıb keçirəmişə. Bura qədər bir, bundan sonrasında növbəti hissədə götürəcəyik. Bir yerdə götürəcəyik bunları da.